Təbi üsullarla min dərdi min bir dərmanı Doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstəliləri, ürək damar sistemi xəstəliləri, oynaq xəstəliləri, qurt xəstəliləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamınıza qovuşa bilərsiniz. Ona görə də Doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. Ala doktor tibb kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tibb bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diagnostik müayinələr, mamalıq, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, hicama, stomatoloq assistenti və diş texniki üzrə tibb təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitə ilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol. Sən də bir peşəkar ol. Ünvan Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri 099 333 32 58 070 206 60 26. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama ginekoloq Aynurə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynurə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynurə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan Bakı Ege Hospital, əlaqə nömrəsi 050-970-97-49. Bugün qurt xəstəlikləri çox geniş yayılıb və burada Nərgiz klinikasında qurt xəstəliklərinin bütün növ analizləri və müalicələri aparılır. Məhsullarımız tam təbiidir, heç bir kimyəvi qatqısı yoxdur və gördüyünüz kimi həm çay şəklində, həm kapsula şəklindədir ki, bunu böyüklər də, uşaqlar da çox rahatlıqla içə bilər. Həmçinin də kiçik yaşlı uşaqlar üçün bütün növ qurtların müalicəsində tam təbii şərbətimizdən də istifadə oluna bilər. Gördüyünüz kimi bu ölçü vasitəsilə yaşa uyğun olaraq təyin olunur və qurt xəstəliklərinin bütün müalicə vasitəsi klinikamızda mövcuddur. Türkiyədə təhsil almış, uzun illər Türkiyədə çalışmış uzman mama ginekoloq Dr. Aytən Nəcəfəliyeva hal-hazırda Bakıda HB Güvən klinikasında fəaliyyət göstərir. Aytən xanım riskli hamiləliyin təqibi, Doplerlə ultrasəs müayinəsinin icrası, keysəriyyə, normal doğum və bütün növ ginekoloji əməliyyatları açıq və laparoskopik yöntəmlə icra edir. Aytən xanım vaginoplastika, sidik qaçırmanın müalicəsini də uğurla həyata keçirən peşəkar həkimdir. Eyni zamanda sonsuzluğa qarşı mükəmməl müalicə metodları tətbiq edir. Ünvan, Bakı şəhəri, Atatürk prospekti, Ayna Sultanova heykəlinin yaxınlığı, əlaqə nömrəsi 055-341-5080. Tibbin ən müasir robot cihazları ilə təchiz olunmuş Reflex Reabilitasiya Mərkəzi sizə öz xidmətlərini təklif edir. Mərkəzimizdə ortopedik, nervoloji, posttravmatik və onurğa xəstəliklərinin tam kompleks müalicəsini almaq mümkündür. İnsultdan sonra bərpa üçün serebral ifriç, skalioz və kifoz, disk yırtıqları, diz ağrıları zamanı müraciət edə bilərsiniz. Uşaqlarda autizm, əqli və nitq ləngiməsi zamanı psixopedagoji və logopedik dərslər aboterapiya üsulu ilə aparılır. Əlavə olaraq, elektroensefaloqramma, tam avtomatlaşdırılmış laboratoriya, ultrasəs müayinə, kök hüceyrə transplantasiyaları da həyata keçirilir. Diqqət, diqqət, kino, televiziya sahəsi, musiqi üzrə skripka ixtisasına yələnmək istəyənlərin nəzərinə aktyor,
rejissor, video operator və montaj, jurnalist və telemüxbir. Eyni zamanda skripka üzrə mükəmməl musiqiçi olmaq istəyənlər. EFTV-nin nəzdində fəaliyyət göstərən ixtisas kurslarına yazılaraq qeydiyyatdan keçə bilərlər. Dərslər tanınmış və təcrübəli müəllimlər tərəfindən keçirilir. Şansınızı qaçırmadan EFTV-nin yaratdığı bu fürsətdən maksimum yararlanmağın vaxtıdır. Əziz dost, peşəkarlardan dərs al, sən də bir peşəkar ol. Baş ofis, Nəsim rayonu, Ceyhun Hacıbəyli küçəsi 115. Hərbi prokurorluqla üzbəüz. Əlaqə nömrəsi 055-785-84-83. Axşamınız xeyir olsun, dəyərli televiziya izləyicilərimiz. Sevimli Dünya TV-də xoş gördük. Təbii ki, bu gecə vaxtı bizə bu şəraiti yaratdığı üçün dəyərli Ramiz müəllim başda olmaqla Dünya TV-nin kollektivinə təşəkkür edirəm. Eyni zamanda Alo Doktor proqramının bugünkü rejissoruna və eyni zamanda operatoruna təşəkkür edirəm. Bu gecə vaxtı mənimlə birlikdədirlər, sizin görüşünüzə gəlmişik. Təbii ki, hər zaman olduğu kimi inanıram ki, bu gündə sizin sayənizdə efirimiz maraqlı olacaq, imkan daxilində suallarınıza cavab verəcəm və sizə ilk dəfə olaraq bugün Alo Doktor proqramına baxan adamlara, baxan tamaşaçılara sürpriz göstərəcəm. Sürpriz nə olacaq? Diqqətlə qulaq asın, görəcəksiniz. Lap deyə də bilərəm, sizə ilan göstərəcəm. Qorxan adamlar baxmasınlar. İndi isə başladıq. Və təbii ki, bizim göstərmək istəyirəm məlhəmlərimiz haqqında sizə. Həmlərimizdən bax, Turbo Omega, qaraciyər təmizləmək üçün xərçəngə dözümlük yaradır, görməni yaxşılaşdırır, immuniteti qaldırır və ödqovucu təsiri var, saç tökülməsinin qarşısını alır. Bu Turbo Omega elə bil Omega üçün daha gücləndirilmiş bir formasıdır. Digər məlhəmimiz Azonzet də artıq onu izləyicilərimiz bilirlər, həvəsdən alırlar. O da oynaq xəstəlikləri üçündür. Oynaqların qırdaqları möhkəmləndirir, ağrını götürür və hərəkət məhdudiyyətini oynaqlarda aradan qaldırır. Və bundan başqa bizim belə bir məlhəmimiz var. Yaşıl çay. Yaşıl çay da o da sidik qovucu təsiri var, böyrəkləri təmizləyir, duz qovucu təsiri var. Ondan başqa iltihabı götürür, sistitdə çox gözəl effekt verir, qan təzyiqi olan adamlarda çox gözəl effekt verir. Başqa bir məlhəmimiz bizim kollajen, o da balıq məhsullarından hazırlanır və o da eyni zamanda oynaq xəstəliklərində ağrını götürür. Hərəkət məhdudiyyətindən qaldırır, qırdaqları möhkəmləndirir və hərəkəti yaxşılaşdırır. Başqa bir məlhəmimiz kurkumindir, qaraciyər təmizləyir və eyni zamanda böyrəkləri təmizləyir, mədə-bağırsaq sistemini qaydaya salır, xərçəngə qarşı dözümlük yaradır, immuniteti qaldırır. Eyni zamanda bizim başqa bir məlhəmimiz Qızılgül tonikdir, o da üz dərisini gözəlləşdirir və üz dərisini qidalandırır. Xüsusilə kosmetik vasitələrdən istifadə edən adamlar üçün çox gözəldir. Dərini təmizləyir və kimyəvi maddələrdən qoruyur. Başqa bir məlhəmimiz, keçən dəfədən artıq mən bilən göstərmişdim sizə. O, həmin sədəf xəstəliyində
möcüzəvi effekt verir. Kəpəyi götürür, qaşınmalardan qaldırır və dərini sağaldır. İnsanlarımız sədəf xəstəliyi, yəni pullu dəmri, psoriaz olan adamlar üçün çox gözəl bir nəticə verir. Başqa bir yataq yaralarında. Yataq yaralarında da əvəzsizdir. İstənilən yaranı sağaldır, sağalmaz yaraları. Dediyim kimi də yataq yaralarında da əvəzsizdir. Çox qısa müddətdə yaraları sağaldır. Başqa bir məlhəmimiz bu tipdən olan o ekzema. Ekzema bilirsiniz, əldə olur, insanları incidir və qaşınma verir. Qanayana qədər onu yaralayır ki, biraz qan çıxsın, biraz rahatlansın. Bu məhləmimiz ekzemada çox gözəl effekt verir. Və təbii ki, ondan başqa bizim burada bir məlhəmimiz var. O da qaraciyərin müalicəsində, ödüllarının müalicəsində çox gözəl effekt verir. Oynaq ağrılarında onu ağrılarını aradan qaldırır, hərəkəti yaxşılaşdırır. Aybaşı pozunluqlarında möcüzəvi şəkildə nəticə verir, ağrını götürür, menstrual sikli normaya salır. Yəni, xərçəngə qarşı dözümlük yaradır. Bu da format, adı da format plus. Və bundan başqa bizim bir məlhəmimiz burada gördüyünüz kimi 9 bitkinin qarışığından ibarət. Yəni, saçın tökülməsini dayandırır, yeni saçın əmələ gəlməsinə kömək edir, kəpəyi aradan qaldırır. Belə bir şampunumuz var. Başqa bir məlhəmimiz adamların sevimlisi olan artıq yekunlaşır. Demək olar ki, arıqlamaq üçün şaki. Sağlam şəkildə arıqladır. Bunun haqqında çox danışmayacağım. Arıqlamam üçün ki, adamlarımız artıq bunu bilirlər. Dediyim kimi də tükənir. Başqa bir məlhəmimiz azonzetdir. Üzdə olan qırışları götürmək üçün, ləkələri təmizləmək üçün, qara ləkələri təmizləmək üçün, gənəni məhv eləmək üçün çox gözəl effekt verir. Eyni tipdə, sürədə yaşlı adamlarda üz dərisində qırışı qaldırmaq, qırışı götürmək və qırışı götürmək və dərini ağartmaq, gənəni məhv eləmək, dərinin ömrünü uzatmaq üçün anti-aginik kremimiz var. Başqa bir məlhəmimiz yenə də altın damla. Başda olan səs-küyü aradan qaldırmaq üçün, baş gicəlləməni aradan qaldırmaq üçün, başda yuxunu dərinləşdirmək üçün, beyin qan dövranını yaxşılaşdırmaq üçün də altın damlamız var. Yenə də bu pullu dəmri üçün olan bir məlhəmimiz var. Onun haqqında çox danışmışıq, ona görə də geniş danışmıram. Bugün pay bir məlhəmimiz qaldı, əsas kişilər üçün olan bir məlhəm məcrumumuz qaldı. O nədir? Bu məcrumumuz prostat vəzin fəaliyyətini yaxşılaşdırır, cinsi gücü artırır, immuniteti qaldırır, qaraciyəri təmizdir, qanın faizini artırır. Bu da artıq sınaqdan çıxmış və tamaşaçıların sevdiyi bir məcrumdur. Başqa nə qaldı? Hə, demişdim, sizə göstərəcəm. Çox gözəl belə bir məlhəmimiz var. Bu, ağzı açılmamış ilan. Tərkibində jenşin var, ilan var. Bu da immuniteti qaldırır, xərçəngə qarşı dözümlük yaradır, cinsi gücü artırır. Prostat vəzinin fəaliyyətini yaxşılaşdırır. Dediyim kimi, immuniteti ən yüksək səviyyədə qaldırır. Və orqanizm infeksiyon xəstəliklərə, viruslərə qarşı dözümlük yaradır. Onun açmışam birini, ilanı göstərim sizə. Bəzi adamlar deyə görür, ilan varmı? Görürsünüz. Bu ilan. Həm də jenşin kökünə, bu jenşin köküdür. Jenşin kökünə, söylə, əlimi çalar. Jenşin kökünə bağlanmış bir ilan.
Maşallah uzunluğu da var xeyli. Açsam bunu, bak belə açsam, tam cinsin kökünə dolanıb. Və bu min bir dərdin dərmanıdır. Gördüyünüz kimi haqqında məlumat verdim. Və indi isə başlayaq, çünki vaxtımız gedir, izləyicilərimiz darxırlar, suallar hazırlayıblar. Bütün sosial şəbəkələrdən də təbii ki, bizim izləyicilərimiz maraqla gözləyirlər ki, hansı suallar verilsin və cavabı nə olacaq. Bundan başqa da yadımdan çıxmamış, bilirəm ki, veriliş başlayandan sonra maraqlı olacaq və yaddan çıxacaq. Mən Minskdən məni toya dəvət ediblər, toya gedə bilmirəm. Üzrxahlıq üçün Nazim kişiyə təşəkkür edirəm. Nazim kişinin əslən Gürcistanlıdır, Minskdə yaşayırlar. Nəvəsinin toyudur. Mən də işimlə əlaqədə bir də soyuğa görə, başqa ən əsası soyuğa görə. Soyuğu sevmirəm, Minskdə bu dəqiqə soyuqdur. Deyirəm, qardaş, nəvənin toyu mübarək olsun, bütün subaylara toy qismət olsun. Xoşbəxt yaşasınlar, gəlinlə, ürəyinizcə olsun. Tezliklə sizi nənə nəticə versinlər və arzularınıza çatasınız, oğlu qız da olsunlar. Eyni zamanda fanatlarımız Yaqub Mehtoğlu'na Salyanın Şorusulu kəndindən təşəkkür edirəm paylaşım etdiyi üçün. Cülafət xanıma Yozqatdan təşəkkür edirəm paylaşım etdiyi üçün və Yüqar bəyə təşəkkür edirəm Zərdabdan, Zərdab rayonundan paylaşıq gündəlik. Allah razı olsun Yüqarım. Xəbər verir, mənim paylaşımlarımı da paylaşır. Və Gürcistanın Manar rayonundan Doktor Seyfəddin fanatlardır xanıma. Təşəkkür edirəm, belə bir təxəllüs götürür, yorulmadan paylaşır. Tovuzdan Çimnaz doktora təşəkkür edirəm, gözəl doktorum, gözəl bacım, əziyyət çəkirsən. Şamil Balcanova təşəkkür edirəm, Aksdafa rayonundan. Bakıda yaşayır, daim paylaşır. Və təbii ki, əslən Cəlilabaddan olub, Volqoqradda yaşayan, hazırda da toya gedən İlqar Əsədova təşəkkür edirəm, dəyəri dostuma, tezliklə görüşəcəyik inşallah paylaşım etdiyinə görə. İndi isə başladıq və nə başladıq? Dəyəri rejissorumuz, suallardan imkan olanda qoşarsınız. İzləyicilərimiz müraciət edirlər ki, bizim suallarımız var, bizim suallarımızı cavablandırarsan. Ancaq mənim bir xahişim var, bu gördüyünüz nömrələrə zəng eləməyin. Orada mən sizə cavab verə bilməyəcəm. Ayrıca, demək, proqramın telefonunu qoyacaq indi dəyərli rejissorumuz və oradan o nömrəyə zəng edərsiniz, oradan canlı efirə qoşula bilərsiniz. Və indi mən artıq dediyim kimi başlayıram sizə məlumat verim xəstələr haqqında. Bizə bu gündə başlayayım. Yenə də yadından çıxdı, dəyərli operatorumuz Mahir bəy mənə su vermədi. Eyv yoxdur. Mən də bilirəm nədir. Mən də gedəndə bu ilanı ona verəcəm. Təbii ki, Mahir bəy, əziyyət olmasa mənə biraz isti su verərsən də, isti soyuq verməz. Və dediyim kimi, insanlarımız bir mənalı şəkildə baş ağrılarından əziyyət çəkirlər, miqren xəstəliyindən əziyyət çəkirlər. Yenə də Beyləqan rayonundan, Masallı rayonundan, bizim bu son günlərdə deyirəm də, ən çox müraciət edən və Beyləqan rayonu, Masallı rayonu, Lənkəran rayonu, Cəllabad rayonu, bir yarış gedən kimi. Bu biri tərəfdən İsmaili rayonu, Şəkidən, Gəncədən, Kürdəmirdən, Ucvardan, Bərdədən müraciət edən, Füzuli rayonu yadımdan sonra ən çox müraciət edən rayonlardan biridir. İnsanlar müraciət edirlər. Və
Yenə də öndə həftə ərzində ən çox qəbul etdiyimiz xəstə baş ağrısından miqrenlə. Və deyir doktor, mən 20 il deyirəm, ay qardaş, mən neçə illərdir, bax, bu efirlərdə deyirik ki, miqren xəstəliyinin iynə, dərmanla müalicəsi yoxdur və ona kömək edirik. Doktor Seyfəddin klinikasında siz öz sağlamlığınızı tapa bilirsiniz. Niyə bizdə? Çünki onun müalicəsi təbii üsullarla mümkündür. İynə, dərmanla hələlik yoxdur. Miqrendə dediyimiz kimi, bəzən görürsən, gözün özündə ağrı olur, deyir, az qalır gözüm çıxsın, bax, buradan sıxır, ya, gözü balacalanır, görmə zəifləyir. Bəzən görürsən ki, gicgahdan tutur vurur gözünə. Bəzən boynundan tutur gəlir, bir tərəfli gözünə vurur. Bəzən alın nahiyasında olur ağrı. Bəzən burunda deyir, birdən nəfəs ala bilmirəm. Ağrı tutanda, bəzən şiddətli olanda ürək bulanma olur. Bəzən qusma olur. Bəzən bir tərəf deyir, əlim yaxşı tutmur stəkanı, əlimdən stəkan yer. Bir tərəfim elə bil quruyur. Yəni miqrenin çoxlu növləri var. Bəzisi deyir işığa baxa bilmirəm, bəzisi deyir səsi eşidə bilmirəm. Bəzisi deyir gözümün qabağında qara nöqtələr gedir. Bəzisi deyir başımda sıxılma olur. Miqrenin o qədər növləri var. Hətta ağrısız növləri də var. Dəyər rejissorumuz deyir Kürdəmirdən zəng var. Alo. Gözəl Kürdəmirə eşq olsun. Buyur. Alo. Alo. Bəli. Axşamınız xeyir doktor. Axşamınız xeyir. Kim idi? Sizin ərazilə Kürdəmirə hanımdan. Adınız nədir? Astronom Məzahir. Hə, Məzahir bəy, eşidirəm. Bu televizorun səsini almaq olar mı, ay Məzahir müəllim? Televizorun səsini ala bilərsən mi? Verin doktor, məndə bu... Televizorun səsini al dedim sizə. Xahiş edirəm. Hamıya aiddi, hər dəfə eyni söz deyirik. Buyur, eşidirəm. Bir doktor, məndə bu... Denəndən ha, qardaş, əlimlə baş tutur, bax, eşidirsən, dey. Məndə boğulma olur, yəni gecə. Denən, danış. Məndə gecə mən rahat etirəm, amma səhər-səhər tezdən duranda məndə boğulma olur, 5 dəqiqə, 3 dəqiqə. Yəni mənə rahatlıq vermir. Hə, boğulma olur. Boğulma. Nəsə yani, səhər-səhər duranda tüpürürsünüz mü? Boğazınızda yığıntı olur mu? Ama bizə rahat yatıram, yani ağrı da olmur. Bəli, bəli, bəli. Olur. O göbələk olabilir. Məzahir kişi. Bəlğəm gələndə sonra rahat anlam. Ay sağ ol, o göbələkdir. Gecə fəaliyyət göstərir, artır, boğazınızda yığıntı yığılır. Siz səhər onu tüpürəndən sonra nisbətən rahatlanırsınız dediyiniz kimi. Onu müalicə eləmək üçün də mütləq oradan əkilmə götürülməlidir, əkilməlidir, material götürülməlidir, əkilməlidir və cavabını alandan sonra müalicə edirik və bu bəladan uzaq olursan, rahat olursan. Ona görə də və ona qədər də 2 saatdan bir çay qaşığı bal ağzında sor, Perex, 3% Perexlə qarqarı ilə sonrasına baxarıq. Mənim nömrəmi görürsünüz, görəcəksiniz və ondan sonra əlaqə saxlayarsınız, deyərik. Alo. Və təbii ki, dediyim kimi, belə bir problemlər var. Problemlər var və təbii miqrenin saydığım kimi çoxlu növləri var, hətta ağrısız növ var. Deyir, doktor, başım sıxılır. Məndə ağrı yox ki, mənim miqren. Deyirəm ki, necə yəni? Miqrenin ağrısız forması var. Deyir, o nə cür olur ki? Deyirəm, o cür olur da, növlərindən biri də ağrısız miqrendir. Yəni, onu baxan kim bilirik? Bəzən görürsən, birini... Haradan? Xırdalan şəhərindən zəngimiz var. Gözəl Xırdalana eşq olsun. Alo. Salam, axşamınız xeyir olsun. Salam, axşamınız xeyir. Kimdən danışıram? Seyfəddin doktor Bəhrandır. Siz də Xırdalandan narahat edəyən. Buyurun. Mən yatanda, bu sağ qolunda, bu elə bir oynaq hissəsi yoxdur, bu çiyinlə bağlı. Bəli. Hə, orada məndə bu, elə bil ki, qolumu belə yuxarı hissəyə qaldıra bilmirəm da, bu məndə keçib getmir, doktor. Neçə yaşınız var? Mənim 50 yaşım var. Nədən sonra mələ gəlmişdi? Məsələn, koronavirusdan sonra mələ gələ bilir və yaxud nədən sonra? Mən özüm ustayam. Bəli. Ustayam. Hə. Bəli. Hə, mən ustayam. Sadəcə məndə bu elə bil ki, gecə yatanda sağ qolumdadır da bu. Yo, başa düşdüm onu. Çiyinlə bağlı olan yerdə. Bunu sadəcə elə bil ki, əks halda
beni kaldıra bilmiyorum da sandı verin bana çok. Onu kardeşim onu eziyet olmasa bir defa gelersen aydınlaştıraram görüm sinire bağlıdır, oynağa bağlıdır, kıgırdağa bağlıdır, neye bağlıdır. Artrit var, artroz var. Onu aydınlaştırıp size kömək eləyəcəm Allah'ın köməyini. Çünkü onu mən o problemi özüm yaşamışam. Qolumu qaldıra bilmirdim. İndi şükürler olsun, qol qalxır. Allah'ın köməyini kömək eləyəcəm sizə. Biz ona qədər də yalnız soyuqdan qoruyun və daimi əliniz orada olsun, masaj edin. Çox sağ olun sualınıza görə. Minnətdaram. Və yaxud da ki, bir işte, məlhəm də deyə bilərəm. Siz götürün günəbaxan yağı, içərisinə xardal tozu əlavə edin, 2 xörək qaşığı və günəbaxan yağını isidəndən sonra xardal tozunu ki, bir yerdə isitdiniz onu, sonra üzərinə bal çəkin, əlavə edin. Həmin çiyin nahiyənizə bağlayın, üstündən salafan qoyun, üstündən də yun bağlayın. Effektini görəcəksiniz, ancaq tam açılması üçün Doktor Seyfəddin klinikasına müraciət edersiniz, baxıb kömək edərəm. Bir daha təşəkkür edirəm sualınıza görə. Və təbii dediyim kimi miqren haqqında danışdım. Bir şey deyim. Harada? Arcabədiyi dayandırmaq olmaz. Arcabəddən zəhv varsa mütləq cavab vermək lazımdır. Gözəl Arcabədiyə eşq olsun. Salam, axşamınız xeyir. Salam dedim ben size. Salam hakim, akşamın xeyir. Akşamın xeyir, eşidirəm. Nəlləmi eşidirəm ben size. Sualım budur, da elə bir xəstəyəm prostatla bağlı, böyrəyimlə bağlı. Sualım çoxdur, amma əsas... Denən əsas nədir, ay məllim? Prostatla bağlı, sessiz kölə gedirəm, sessiz ağrı, göynəm olur. Hmm. Böyrəmdə ağrı olur, tuz var. Böyrəmdə nə ilə, nə edim, nəsə ağrı edim. Böyrəmdə tuz var, kis da var. Gecə CD-yə neçə dəfə çıxırsan? 4 dəfə, 5 dəfə, 6 dəfə. Qalıq, CD-yə çıxandan sonra yenə CD... 4 dəfə, 6 dəfəyə qədər... Eşdim, ay müəllim, sayı artırmaqla düzələn döy, dayan görüm. CD-yə çıxandan sonra hiss edirsəm ki, yerində yenə CD qaldı. Hə, hə. Çox sağ ol müəllim sualınıza görə. Təbii ki, orada mütləq prostat vəzinin müayinəsi olmalıdır. Prostat vəzinin adenoması var orada. Mütləq onun xarakteri aydınlaşmalıdır. Kalsinatlıdır, kalsinatsızdır, tərkibi nədir? Hər halda 6 dəfə CD-yə çıxmaq gecə, o demək ki, yatmır. Normal yatmır, evdəkilər də narahat edir. Və qalıq CD-də qalırsa, o qalıq CD miqdarını bilmirik. O artanda görürsən ki, hətta bəzən qalxan infeksiya qalxa bilər yuxarı böyrəklərə tərəf. Ona görə də mütləq müayinə olunmalısınız, müəllim. Burada mən sizə deməklə ki, siz filan üsulu tətbiq edin, sizin prostat vəziniz düzələcək və CD-yə rahat gedəcəksiniz. O mümkün deyil. Çünki o müayinə eləndən sonra mən onun tərkibini bilmirəm, quruluşunu bilmirəm. Allah eləməmiş, sizdən çox-çox uzaq bəlkə birində bəd xasiyyəlidir, təcrübə əməliyyat olmalıdır və yaxud da xoş xasiyyəlidir, yolu tutur əməliyyat olmalıdır və yaxud da ki, bəzən görürsən ki, CD-yə çıxmaq istəyir, CD-yə çıxa bilmir. Bir az gözləyir, bir 10 saniyə, 15 saniyədən sonra CD-yə çıxır. Ona mən kömək eləyirəm. Onda CD-yə rahat çıxa bilir. Ona görə də mütləq onun yoxlanmalıdır, müayinə olunmalıdır. Ona burada mən nəsə desəm, kömək eləməz, Allah köməyiniz olsun. Azərbaycanın Dilbər Gülşəsi Gözəlim Ağdamdan zəngimiz var. Alo. Ağdam bazar yadıma düşür, gəncliyimdə olmuşam. Nə deyirlər, quş südü, nə iliyi. Ağdam bazarı, yenə də Ağdam inanıram ki, Azərbaycanın möhtəşəm, gözəl şəhərlərindən biri olacaq. Çünki orada insanlarımız əziyyət çəkirlər. Ağdamın əvvəlki gözəlliyini qaytarmaq üçün gecə-gündüz çalışırlar. Və təbii ki, ona görə də Ağdamdan olan izləyicimiz deyəsən xəttdən tam qoşula bilmədi. Eybi yoxdur, qoşulanda deyərsiz, qəbul edərik.
Ve tabii ki dediğim kimi bundan başka bizim diğer en çok müracaat edilen hastalarımızdan biri de zob hastalarıyla kadardır. Ne kadar gençleşir, ne kadar uşaqlaşır. Məktəb uşaqlarında zob hastalığı var. Bakıdan zəngimiz var. Bakı bizim paytaxtımız, mərkəzimiz. Gözəl Bakıdan gələn zəngi qəbul edək. Alo. Salam həkim, axşamınız xeyir. Salam Gözəl xanım, axşamınız xeyir olsun. Həkim, mənim sualım sizədir, ötbisəmlə əlaqədər. Buyurun. Mənim ötbisəmdə daş var, ancaq heç bir şey hiss eləmirəm. Heç bir ağrı hiss eləmirəm. Onu atarız elətdirməyən yaxşıdır, yoxsa elə qalsın. Hanım, çok sağ ol, maraqlı sualınıza göre məni eşidirsinizsə, sualı məndən cevab istəyirsinizsə, hanım ona dəyməyin. Sizə deyəcəklər ki, o daş düşər, öd axarına, axırınız nə olar? Mən bir təcrübəli qoca doktor kimisə cevap verirəm ki, öd axarına düşsə, mənə zəng elərsiniz, mən əməliyyatsız onu çıxartdıracağım Bakı şəhərində. O insanlar var, 100 il ömür yaşayırlar, o daş da durur orada. Yox, əgər ağrı verirsə, tez-tez tutmalar, ağrı tutmaları olursa, həyatınızı məhv edirsə ağrıdan, onda başqa məsələ, onda yanaşma başqadır. Orada təbii ki, cərrahi müdaxilə olmalıdır. Ancaq siz sizdə deyirsiniz, heç bir şikayətim yoxdur, rahat həyatınızı yaşayın, mən bunu Seyfəddin doktor olaraq sizə dedim. Dəyməyin, onu yaddan çıxardım, o daş sözünü yaddan çıxardım. Çox sağ olun, bir daha deyirəm sualınıza görə. Və təbii ki, bizim zobla əlaqədar danışırdım. Bütün növ zob xəstələrini, istər düyünlü zob olsun, istər difuz toksiki zob olsun, istər tiroidit olsun, Hashimoto xəstəliyini müalicəsində, Doktor Seyfəddin klinikasında çox gözəl nəticələrimiz var, təbii ki, təbii usullarla. Eyni zamanda qurbağa ilə. Balakən Azərbaycanın ən gözəl rayonlarından biridir. Balakənə salamlar söyləyir. Orada Balakən şorunun dadı yaddan çıxmaz. Hələ yumurtasını demirəm. Alo. Alo, salam doktor, axşamınız. Salam əzizim, axşamın xeyir. Gözəl Balakənə salamlar olsun. Doktor, sizi narahat edirəm. Mənim mədədə problem var. Buyurun. Nə narahatçılıq var? Nə narahatçılıq var? Mədədə qazı olur, bəli. Təzik verir, davleniyə qaldırır. Bəli. Yəni, dəxli yoxdur, yediyim nə istəyir olsun, sudur. Bir də görürsünüz ki, mədə həddindən artıq qazlanır, köp olur və təzik yaradır. Neçə yaşınız var? Mənim 29-cu yaşdayım. 29 yaşın? Bəli, bəli. Evlisən? Bəli, evliyəm. Laf gözəl, xoşbəxt olasan. Subay olsan, zarafat eləyəcəydim, daha evlisən eləmədim. Təzik neçəyə qalxır? Təzik 150-160, aşağı təzik olur. Atanızda, ananızda, babanızda, nənənizdə, kimdəsə təzik var mı? Təzik, bilməm, olur. Bilənmədin kimdə olur? Atada olur, atada. İrsiyyətdə var. Mən hesab... əsəbisiniz də düzü, açıq danışdım. Əsəbi ümumi çox əsəbiyyəm. Ay, sağ ol. Orada mədə bağırsaq nevrozu var. Mədə bağırsaq nevrozu olduğu üçün orada köp olan kimi təzikin qalxır. Reflektor olaraq qıcıqlanır, təzikin qalxır. Siz mütləq mənada orada mədə bağırsaqdan çox mütləq sinir sisteminizi sakitləşdirməlisiniz və köp üçündə şüyüt toxumu, raziyana toxumu dəmlir içirsiniz, kömür qəbul edə bilərsiniz, soda təcili götürmək üçün köpü bir çay qaşığı sodanı həll edirsiniz, bir stəkən suda qəbul edirsiniz və köpü götürür, bir də kartof şirəsi, qabıqlı, təbii ki, çəkilmiş formada. Ancaq ümumi köhlü müalicə olunmaq istəsəniz, Bakıya yolunuz düşsə, Bakıda görüşərik. Gələrsiniz Doktor Seyfəddin klinikasına, mən sizə kömək eləyərəm. Çünki gələcəkdə o təzinin olması sizin ürəyinizi böyüdəcək. Gənc adamsınız, ürək böyüməyi də gələcəkdə tez yorulmağa, təngi nəfəsiyə gətirir. İndi yox, gələcəkdə.
Gələcəkdə bu problemi yaşamamaq üçün də mütləq görüşməyimiz faydalı olardı. Bir daha təşəkkür. Ondan başqa yemişən bitkisini, yemişən çiçəyinin itburnu meyvəsinin çayından dəmləyin için. Və yanında da təbii ki, yarpız, nanə çayı olmaqla ki, o əsəblərinizi sakitləşdirsin. Bir daha təşəkkür edirəm sualınıza görə. Gözəlim Cəlilabaddan zəngimiz var. Bilirsiniz də, Cəlilabad Azərbaycanın ən böyük rayonlarından biridir. Və Cəlilabada yolum düşəndə ürəyim açılır. Cəlilabadda çox böyük quruculuq işləri gedir. Cəlilabadda insanlar qoçaqdırlar, böyük bir ərazidir. İl boyu məhsul götürürlər. Elə Qurbanqulu müəllimi salamlayıram, bugün gəlmişdi, qızını gətirmişdi mənim yanıma. Hörmətli bir müəllimdir. Və təbii ki, gözəl Cəlilabaddan gələn zəngimizi eşidək. Alo. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Kim idi? Alo, axşamınız xeyir olsun. Axşamın xeyir. Kim idi deyirəm? Cəlilabaddan Mübariz. Adını eşidənmədim. Mübariz. Eşidirəm, ay Mübariz mənim. Doktor, mənim yoldaşımın başında qaymaqçı var. Bəli. Yoldaşın başında qaymaqçı var. Onun müalicəsi elətdirmişik. Amma yenə o ağrılar çəkilmirdi onun başından. Hə. Ağrı tutanda şiddətli olur, buraxanda da ağrımır da, ay mübariz bə. Bəli, bəli, şiddətli olur. Hə, buraxanda da heç nə yoxdur. Elə deyilmi? Bəli. Ay, sağ ol. O, qaymarı döyə, ay mübariz məlum, o migrendir. Əgər orada qaymarit o demək ki, haymorit daha doğrusu bizim dilimizdən, rusca deyirik. O iltihab deməkdir. Orada iltihab olsa 365 gün dayanmadan ağrıyar, ay mübariz mənim. O həftədə bir ağrıyır, ayda bir ağrıyır, ayda iki ağrıyır. O migren ağrısıdır. Çünki həmin yerdən, bax mən göstərdim əlimlə, buradan gözə vurduğu adam deyir, az qalır gözüm çıxsın, deyir, burada qaymarit var. Ona görə də dediyim kimi gətirərsiniz, Allahın köməyi ilə müayinə eləyib, diaqnozu dəqiqləşdirib, kömək eləyəcəm sizin yoldaşınıza. Çox sağ olun, sualınıza görə. Və mən hər zaman deyirəm, deyir, frontit var, qaymarit var. Əlində bura qoy, qaymarit burada deyil, qaymarit bu aşağıdadır. Bu şəhət eləyən qaymarit deyilənin hamısı buranı göstərək. Burada qaymarit var, doktor. Bu da dediyim kimi, sonra da məlum olur ki, migrenin göz forması. Yəni, qaymarit olsa 365 gün alır. Çünki burada irim varsa daima ağrımalıdır. Ağrımırsa demək orada dediyim kimi migren ağrısıdır. Təbii ki, onu yoxlayan kimi diagnozu dəqiqləşdiririk və kömək edirik. Bugün demişəm, gözəl sujetlərimiz var, xəstələrimizin razılığı var. Onları demişəm, verməsin dəyərli rejissorumuza. Çünki bugün istəyirəm ki, insanlarımız istədiyi qədər zəng eləyib sual versinlər. İmkan daxilində cavab verək. Ən çox sevindiyim bugün bir xəstəm gəlib. Yaxın zamanlarda onun sizə başına gələnləri söyləyəcək. Çox gözəl bir ailənin xanımıdır. Fədəkar anası var, çox dəyəri bir həyat yoldaşı var, gözəl evlatları var. Ki, həyatdan bezmişdim, əsəblərim məni gərginləşdirmişdi. Bilmirdim, yaşamaq istəmirdim. 6 aydır mən onu müalicə eləyirəm və 6 aydan sonra hər yer gəzmişdi, hər yerə getmişdi. Hər şey nifrətim var idi, yaşamaq istəmirdim. Və indi isə deyir, indi bugün mən ilk dəfə onun güldüyünü gördüm, onun sifətində açıqlığı gördüm, bir xoşbəxtliyi gördüm, deyir, doktor, harada, necə desən mən efirdə danışacağım. Qoy insanlar bilsin, mən ki, məziyyət çəkən adamlar müraciət eləsində sağalsınlar. Deyim, qızım, vallahi, mənə bir böyük xoşbəxtlik verdin ki, sən bax, bu gözəl sifətinlə, ananın əhval-ruyəsi, evladların gülüşü, yoldaşının xoşbəxtliyi mənim üçün bir dünyadır, bir dünyadır. Nəysə, yaxın zamanlarda qulaq açacaqsınız, eşidəcəksiniz, dinləyəcəksiniz. Zəngimiz var, eşidək. Bəli, doktor. Əleyküm əsəlam. Necəsiniz? Var olasınız, hardan zəng eləmişsiniz?
Doktor İsmail'dan zəng eləmişəm. Adınız nədir? Adım Fərhaddır, doktor. Bağışlayın, narahat elədim sizi. Xoşdur, buyurun. Gözəl İsmail'ə, gözəl İsmail'imizə salamlar olsun. Buyurun. Allah sizə ömür versin. Allah sizə arıqsan eləsin, doktor. Var ol. Boğazımda bir də alnımda problem var idi. Elə ona görə narahat elədim, doktor. Nə problem var? Boğazımda belə ağrılar var. Səsimi eşitirsiniz ki, çıxılırca. Bəli. Nə? Doktor, başarılı olmazsın qurban sənə. Məndə dərman kitləri var. Bakıda profesorlara, hipoflora, bəsvarım. İki və bitkilər verirəm. Azərbaycanda olmayan da bitkilər də yətlər verirəm. Bəli. Bəli, doktor. Gönlüm, mən neyinim deyirsən? Mənim sualın nə oldu? Boğazında ağrı var. Bəli. İndi nə ağrısıdır? Harasında da ağrı? Mən bilmirəm, boğazında nə ağrısı var. Yoxlatmışsam heç? Filmin altında doktor. Sinir ağrısıdır? Dilimin altında. Dilinin altında? Evet. Kardeş oğlum, valla ben dilinin altını yok. İndi buradan diyebilmeyeceğim. And olsun Allah'a diyebilmeyeceğim. Onu yoklamasam diyemem. Dilin altında dilin altında ağrı nedendir? Bazı insanlar var, görürsen dişinin kökünde iltihap olur. Veya dilin o limfa vəzlər, dil altı vəzlərdə, tüpürcək vəzlərində bir problem olur, ağrını verir. Yani Allah sizin canınızı sağ eləsin. Sağ ol, sizinlə bağım. Bakıya yolun düşsə gələrsən, Bakıya yolun düşsə gələrsən, aydınlaşdıraram, kömək eləyərəm sizə Allahın köməyinə. Televizorda doktor, altdan nömrələr var. Onlar işləyəcək televizordan sonra. Başa düşəmirəm, heç sualı danışıq tam başa düşəmirəm. Nə cür dedin, rahat dinə. Mariç, nədir? Mən başa düşənmədim danışın. Hə, zürü hesab elə, mənim 055-250-1080 WhatsApp-la yazarsan, mən sizə cavab verərəm. Ətraflı həm şikayətinizi, həm də tam aydın başa düşə bilmədim, zürü hesab elə. Və elə WhatsApp demişsən, Instagramda dırı Seyfəddin, aşağıda xət eset yazmaqla, Instagramla, kiçik hərflərlə Seyfəddin eset yazmaqla, TikTokda, Doktor Seyfəddin Əsəd yazmaqla YouTube'da, Facebook'da, çıxışlarımıza, xəstəliklər haqqında məlumatlara, ayrı-ayrı xəstələrin müraciəti və müalicəsinə qulaq asa bilərsiniz. Öz xəstəliklərin müalicəsini tapa bilərsiniz. Və təbii ki, dediyim kimi zor xəstəliklər haqqında danışırdı. Çox gözəl nəticələrimiz var. Ondan başqa, bugün xeyli dərəcədə bu pullu dəmirovu müalicəsində də çox gözəl nəticələrimiz var. İnsanlar narahat edir və bəzən görürsən ki, diagnozu düzgün qoymurlar. Yəni, xəstələr özləri fikirləşdikləri kimi deyil və yaxud öz başına kiçik bir şeyi böyüdürlər, bütün bədəninə yayılır, saçdan dırnağa qədər o vaxtı gəlirlər. Təbii ki, onda da çətin olur. Və bizim ən əsası odur ki, bu dəri xəstəlikləri çox geniş yayılır. Tək pullu dəmirovdan getmir. Bütün növləri xeyli dərəcədə artıb. Orada təbii insanların gəzintiləri, xüsusilə də neurodermit deyilən bir xəstəliyi var. Deyir, əlim vuran kimi ora qaşınır. Hər qaşınma gəzir bədənimdə. Və bundan başqa ayaqda podaqra xəstəliyi var. İnsanların ən çox baş barmağın ətrafında çıxır. Yeriməyə qoymur. Tovuzdan zəngi, heç tovuzu gözlətmək olarmı? Gözəl tovuzumuza eşq olsun. Alo. Alo. Bəli, xanım. Doktor Seyfəddin lazımdır. Eşdirəm, ay xanım. Tovuzun harasından zəngi eləmsiniz? Tovuz rayonunun Bozalqanı kəndindən. Nə gözəl, nə gözəl. Eşdirəm, ay xanım. Gözəl günüm olsun qadan alım. Sağ ol. Doktor. Qada görmə. Bizim küçənin ayağındadır ya ortasında. Eşidirəm ay xanım. Bizim evi tanıyırsınız mı? Doktoru tanıyıram. Niyə tanımıram? Yox, Seyfəddin doktor danışan. Deyirəm, Bozalqanda bizim evi tanıyırsınız mı dedim. Xeyr, siz haradansınız? Mən Seyfəddin doktoram ay xanım. Seyfəddin orada cap eləyir. Hansı Seyfəddin doktorsan? Mən harada cap eləyirəm, ay xanım? Mən sizə cavab verirəm. Efirdə mənəm.
Onlar rejissordu. Doktor. Eşidirəm yaxşı sual. Doktor, sənə qurban olum, doktor. Canım sənə qurban. Xanım da danışan. Hə, gözəl xanım bacım. Bə, bu nə oldu ay xanım? Can, Universamda işləyən xanımdır. Xanımlar xanımı. Qurban olum. Hə. O xanım sənə qurban. Allah eləməsin. Sənin qadasını alım, ay doktor. Bu canım sənə qurban. Allah eləməsin. Gəl, tovuzun şirin dili. Buyur. Gözəl xanım. Sənə sualım var, qardan alım. De. Bizim bir qohum var. Bəli. Xərçəkdən malicə olundu. Bəli. Can, ondan sonra 7-ci malicədə yaxşı oldu da, əməliyyat da olmadı. Dedilər, 3 ay sonra gələrsən. İndi dizdən aşağı sümüyü ağrıyır. O nədən ola bilər, doktor, qurban olum sənə. Xanımlar xanımı, onu yoxlamadan, nə cür deyim, ay xanım bacı? Onu yoxlamadan, bilmədən, özdə bir ciddi diagnoz mesajı verirsən mənə. Mən burdan nə desəm səhv deyərəm, sonra xəstəni gecikdirərik, incidərik. Yanına gəlməlidir. Əlbəttə ki, görməliyim. Müayinələrlə bir yerdə gəlməlidir. Bəlkə heç onun xərçəngə dəxli yoxdur, şişə dəxli yoxdur, tamam başqa bir oynaq ağrısıdır, reumatizm var, ya reumatoid polartriti var və yaxud da artriti var, artrozu var. Xanım, xanım, gözəl bacım, mütləq onu yoxlamalıyıq. Ondan sonra sizə bir mənalı şəkildə cavab verəcəm və yolunu göstərəcəm, müalicəsini deyəcəm və yaxud da eləyəcəm. Çox şad oldum səsini eşitməyə. Salam söylə, var olun. Təşəkkür edirəm xanım, xanım. Xanım, bacım mənim tovuzda düz dərimi versəm də işləyirdik. Mən indi xeyli vaxt çıxmışam, ancaq çox gözəl bir insan, gözəl bir, hamı ilə mehriban. Bax, eşitdiniz də dilini gördünüz. Bal tökülür dilinə. Şad oldum, xanım, xanım, səsini eşitdim. Allah kömək olsun hamımıza. Və Padaqradan danışırdım. Dediyim kimi, oynaq ətrafında bəzən hətta əl barmaqları nə günə salır. Mütləq orada CD turşusu yoxlanılır. Xəstəliyin səbəbi CD turşusu yoxlanılır və CD turşusunun çoxluğu yarada bilir. O adamlar yata bilmirlər, gəzirlər, bütün gecə səhərə qədər gəzirlər ki, ağırlar. Ayaqlarına ayaqqabı geyinə bilmirlər. Heç yardımın zəngin dayandırmaq olar. Gözəl yardımlımıza eşq olsun. Alo. Alo. Salam Dağlar oğlu. Salam, salam Seyfəddin müəllim. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Kim idi danışan? Sizin anahtarın yardımlı rayonun əslində kəndindən Şamil Salih Allah verdi oldu, doktor. Hə, nə gözəl, nə gözəl. Hava necədir orada? Güzel günün oldu. Hava necədir, hava? Şillahinin büyüyünə şükür. Doktor, Şillahinin büyüyünə şükür. Sizi efirdə görəndən laf qəşək, laf gözəl, əhvalımız laf gözəl olur. Siz həməşə, efirdə yəni beləsində görəndə, mən fəxr eləyəm sizin kimi həkimimiz var. Var ol, insanımızdır. Var ol, gözəl insan. Sağ ol, baş verin. Doktor, mənim bu boğazımda zobam elə gəlib təzəliyəcəm. Bəli. Deməli, mən bu zobla bağlı bu qurbağa yansını efirdə bir nefrəbə baxmışam. Bəli. Qurbağanı yəni bir neçə tutmuşam, vurmuşam boğazıma, bağlamışam da. Bəli. Ona dəyəri, yəni bu qurbağa ilə də bəri çəkilmir. Mən nə edeyim, doktor, bu boğazımdan bu zob əmələ gəlir, yəni çəkilsin. Sən öz başına bəlkə zəhərli qurbağadır, bəlkə orada dəri xəstəlik. Yəni qurbağanı bağlayan, yox, öz başına... laf belə zobu əmələ. Yox, sual verdim də cavab verirəm. İndi xudafizləşək, sağ ol, mən sizə cavab verim. Yəni, o eləmək olmaz. Bir dörsən, biri zəli qoydurur. Mən zəliyi tutdum, getdim su zəlisi. Sonra deyir, problemə düşdüm. Ayağımda yara, sağalmaz yara mələ gəldi. Həyatım qaraldı, nə bilim. Kim deyir, şəkər xəstəsiydim, barmağım kəsildi, ayağım kəsildi. Elə olmaz. Həkim nədən ötərdi, elm nədən ötərdi? Bu elmdir. Zəli haqqında olan hirudoterapiyadır, ağrı haqqında olan apiterapiyadır. Qurbağa dilədir. Yəni, onu elə olmaz, mütləq onu yoxlamalıyıq, səbəbini bilməliyik. Allah eləməmiş, tax, mən burada nəsə dedim, sən delədin. Sizdən qat-qat uzaq olsun, bəyək dediyim kimi, bəlkə birində bir bədxasəli şiş var. Onu gecikdirmək, ona ziyanlı vurmaq olmaz axı, mütləq o aydınlaşmalıdır. Nəysə, çox sağ olun, çox gözəl suallar verdiniz, maraqlı. Mən heç zamanın necə gəlib getdiyini bilmədim. Dəyərli rejissorumuz və operatorumuz məlumat verirlər ki, vaxt yaxınlaşır, məlhəmlər haqqında məlumat verir.
Məlhəmlər haqqında mütləq birinci yeni məlhəmlər haqqında deyəcəm sizə. Və bu gördüyünüz dəyəri operatorumuz göstərəcək bu ilanı yaxından. İlan və bu ilanı görürsüz. İlan var, əqrəb var. Və burada jenşen var, jenşen kökü var. Min bir dərdin dərmanıdır. Ən yüksək səviyyədə immuniteti qaldırır. Cinsi gücü artırır. Qan dövranını yaxşılaşdırır. Virusa qarşı dözümlük yaradır. Sinir sistemini sakitləşdirir. Və orada da bayaq göstərdim, bir də göstərim. Bu gördüyünüz bu formada ilanı göstərirəm. Jenşen kökünə dolanmış formada və içərisində də nələr yoxdur. Ətri məni məst edir. Və təbii ki, dediyim kimi, bunlar, indi onu açmamışam, deyim, bunu açmışam göstərmək üçün, ona görə bankaya qoymuşam, yoxsa belə bu formada olur, bu formada. Bundan başqa, bizim bir məcunumuz da var ilə demişdim, bu da yenə bu məcunumuz da cinsi gücü artırır, prostat vəzin fəaliyyətini yaxşılaşdırır, qan dövranını yaxşılaşdırır, immuniteti qaldırır, qaraciyər təmizləyir, qanın faizini artırır bu məcunumuz. Və digər məlhəmlərimiz də, dediyim kimi, pullu dəmirovda istifadə olunan budur. Kəpəyi götürür, qaşınmanadan qaldırır, yaranı sağaldır. Başqa bir məlhəmimiz bizim antagenik kremdir. Xanımlar artıq buna görə mənə çox təşəkkür edirlər. Bizdə olan qırışları götürür, üzlərisini ağardır, ləkəni götürür, cənəni məhv edir. Yenə də azonzet çox gözəl effekt verir, yüzdə olan cənəni məhv edir, qırışları götürür, bütün növ yaraları sağaldır. Yəni, yüzdə, bədəndə olan dərin yaraları da sağaldır, ayaqda olan ağrıları götürür. Möhtəşəm şəkildə azonzet dəri xəstəliklərində kömək edir. Və burada təbii ki, bizim başqa bir məlhəmimiz bu yataq yarası üçündür. Yataq yarasında çox gözəl effekt verir. Bütün növ yaraların sağalmasında, sağalmaz yaraların sağalmasında çox gözəl effekti var. Başqa bir məlhəmimiz sədəf xəstəliyindədir. O da kəpəyi götürür. Yəni, pullu dəmirovda, psoriyazda da, əndir üstündə elə deyirlər, Türk ədəbiyyatda sədəf xəstəliyi kimi gedir. Kəpəyi götürür, qaşınmanı götürür, yaraları sağaldır. Çox gözəl effekt verir və bir də ki, eczema deyilən, əldə olan güclü qaşıma verir, ağrı verir, qanadana qədər əl çəmir ağrılar. Çox gözəl onun defekti var. Başqa bir məlhəmimiz bizim, burada görürsünüz bir şampunumuzu görürsünüz, 9 bitkinin qarışığından ibarət. Saçın tökülməsini dayandırır, yeni saç əmələ gətirir, kəpəyi götürür, qovlanmanı aradan qaldırır. Başqa bir məlhəmimiz də burada görürsünüz, o da Format Plus, yaxından göstərəcək dəyərli resormuz. Ay, sağ ol. Format Plus da həmi çəkiyi normaya salır, şəkəri normaya salır, oynaq ağırlarında gözəl effekt verir və qaraciyəri təmizləyir, menstrual sikli, yəni aybaşı pozunu qaydaya salır. Başqa bir məlhəmimiz isə arıqlama məlhəmini görürsünüz burada, şəki sağlam şəkildə arıqladır. Haqqında çox danışmıram bunun, çünki onu da zalıb. Bir də altın damla başda olan səsi küyü götürür və baş gicərlənməni aradan qaldırır, yaddaşı yaxşılaşdırır. Və təbii ki, sonda bir qismi qaldı, eybi yoxdur. Sonda isə deyirəm ki, Allah sizi qorusun. Mən dəyər rejissorumu çox ağırlı bir söz deyir, mən nömrələrimi deyim. Yazıldığına baxmayaraq, bəzən adamlar ona çətini çəkirlər və nömrə istəyirlər. 055 250 10 80 055 250 10 80 050 635 04 22 050 635 04 22 070 236 11 11 070, 236, 11, 11. Niyə deyirəm, ayrı-ayrı bu nömrələri götürmüşük?
50 olan 55'ə zəng eləmir, 55 olan 70'ə zəng eləmir, rayondan olanda da 50 ilə zəng eləyir. Nəysə, sonda isə sizə təşəkkür edirəm, Allah sizi qorusun deyirəm, rüzumuz bol olsun, yuxumuz şirin olsun, canınız sağ olsun. Həmişə səs-küydən uzaq, huzurlu bir həyat arzuluyuram, sakit bir həyat arzuluyuram və Allahın verdiyi ömrü sağlam, mənalı və xoşbəxt yaşayın. Həftənin ikinci günü Allah Doktor proqramında saat 12-dən 2-yə kimi, belə tam səhəmi proqramında 12-dən 2-yə kimi, hər 5-ci gün saat 10-dan 11-ə kimi də tam səhəmi, Allah Doktor proqramında görüşmək ümidiyle. Görünür, artıq yorulmuşam, qarışdırıram. Sağ olun, var olun, minnətdaram. Allah sizi qorusun. Təbii üsullarla min dərdi, min bir dərmanı Doktor Seyfəddin klinikasındadır. Qurbağa ilə, arı ilə, zəli ilə, bitkilərlə, məcunlarla, zob, migren, sinir sistemi xəstəlikləri, ürək damar sistemi xəstəlikləri, oynaq xəstəlikləri, qurt xəstəlikləri və digər xəstələrin effektli şəkildə müalicəsini ala bilərsiniz, sağlamınıza qovuşa bilərsiniz. Ona görə də Doktor Seyfəddin klinikasına müraciət etməklə sağlamınızın qayğısına qalın. Sağlam olun, xoşbəxt yaşayın. Ala Doktor tip kursları fəaliyyətə başladı. Kosmetologiya, əczaçılıq, tip bacısı, felçer, lazeroloq, fizioterapiya, akupunktur, diagnostik müayinələr, mamalıq, laborant, psixologiya, logoped, diatoloq, xalq təbabəti, hicama, stomatoloq assistenti və diş texniki üzrə tip təhsili almaq istəyənlər qeydiyyata düşmək üçün müraciət edə bilərlər. Dərslər peşəkar həkimlər tərəfindən əyani və onlayn vasitə ilə keçirilir. Tələbələr nəzəri ilə yanaşı praktikada keçdikdən sonra diplom əldə edəcəklər. Peşəkarlarla sağlamlığa doğru yol, sən də bir peşəkar ol. Ünvan Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 46B. Əlaqə nömrələri 099-333-3258 070-206-60-26. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama ginekoloq Aynurə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək, sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynurə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynurə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan Bakı Ege Hospital, əlaqə nömrəsi 050-970-97-49. Bugün qurt xəstəlikləri çox geniş yayılıb və burada Nərgiz klinikasında qurt xəstəliklərinin bütün növ analizləri və müalicələri aparılır. Məhsullarımız tam təbiidir, heç bir kimyavi qatqısı yoxdur və gördüyünüz kimi həm çay şəklində, həm kapsula şəklindədir ki, bunu böyüklər də, uşaqlar da çox rahatlıqla içə bilər. Həmçinin də kiçik yaşlı uşaqlar üçün bütün növ qurtların müalicəsində tam təbii şərbətimizdən də istifadə oluna bilər. Gördüyünüz kimi bu ölçü vasitəsilə yaşa uyğun olaraq təyin olunur və qurt xəstəliklərinin bütün müalicə vasitəsi klinikamızda mövcuddur. Türkiyədə təhsil almış, uzun illər Türkiyədə çalışmış uzman mama ginekoloq Dr. Ayten Nəcəfəliyeva hal-hazırda Bakıda HB Güvən klinikasında fəaliyyət göstərir. Ayten xanım riskli hamiləliyin təqibi, Doplerlə ultrasəs müayinəsinin icrası, keysəriyyə, normal doğum və bütün növ ginekoloji əməliyyatları açıq və laparoskopik yöntəmlə icra edir. Ayten xanım vaginoplastika, sidik qaçırmanın müalicəsini də uğurla həyata keçirən peşəkar həkimdir. Eyni zamanda sonsuzluğa qarşı mükəmməl müalicə metodları tətbiq edir. Ünvan: Bakı şəhəri, Atatürk
Türk Prospekti, Ayna Sultanova heykəlinin yaxınlığı, əlaqə nömrəsi 055-341-5080. Tibbin ən müasir robot cihazları ilə təchiz olunmuş Reflex Rehabilitasiya Mərkəzi sizə öz xidmətlərini təklif edir. Mərkəzimizdə ortopedik, nervoloji, posttravmatik və onurğa xəstəliklərinin tam kompleks müalicəsini almaq mümkündür. İnsultdan sonra bərpa üçün serebral ifriç, skalioz və kifoz, disk yırtıqları, diz ağrıları zamanı müraciət edə bilərsiniz. Uşaqlarda autizm, əqli və nitq ləngiməsi zamanı psixopedagoji və logopedik dərslər abaterapiya üsulu ilə aparılır. Əlavə olaraq elektroensefalogramma, tam avtomatlaşdırılmış laboratoriya, ultrasəs müayinə, kök hüceyrə transplantasiyaları da həyata keçirilir.